Salamlar. Növbəti reseptimiz badımcan kotletidir. Hazırlaması çox asandır və eyni zamanda çox ləzzətlidir. İlk növbədə badımcanları yuyursunuz, quruluyursunuz. Və mən çəngəl vasitəsilə, amma siz bıçaq vasitəsilə də deşə bilərsiniz ki, sobada pişəndə partlamasınlar. Bir dəfə başıma gəlib, ikinci dəfə olmasın. Sonra badımcanları 180 dərəcə isidilmiş sobada 40 dəqiqə ərzində bişməyə qoyursunuz. 200 dərəcədə 30 dəqiqədə qoya bilərsiniz. Sobadan çıxarandan sonra badımcanları soyumağa qoyun. Soyandan sonra qabıqlarını təmizləyin. Bütün badımcanları qabıqsız tərtəmiz edin. Sonra kiçik hissələrə bölün ki, blenderə yerləşsin. Ən azından mənim blenderim üçün kiçik hissələrə bölmək vacib oldu. Sonra onları blenderə yığıram və yaxşıca, videoda da görəcəksiniz, yaxşıca qarışdırıram. Belə bir kütlə alınandan sonra artıq kotletlərin hazırlanmağına keçə bilərik. Deməli, mən bu qədər badımcana 2 yumurta əlavə elədim. Hər ingredienti qatandan sonra da çalışdım ki, qarışdırım ki, bütün məhsullar yaxşı qarışsın. Ümumiyyətlə, tərəvəz yeməyən ailə üzvləriniz üçün bu kotleti sınaya bilərsiniz. Görünüşünə görə ət kotletlərinə çox bənziyirlər, amma dadı da heç onlardan geri qalmır və hətta deyərdim, çox dadlıdır. Tərəvəzi sevirsinizsə, əsasən də badımcanlar sevirsinizsə, dadının dəyərini başa düşəcəksiniz. Bu ölçüdə məhsula məndə hardasa 100-150 qram rəndələnmiş klassik tanıdığımız Holland pendiri getdi. Amma pendirin daha bərk növlərindən, məsələn, parmezan pendiri də istifadə edə bilərsiniz. Sadəcə olaraq parmezan pendiri qatsanız, duz miqdarını ona uyğun düşünün, çünki parmezan nisbətən duzlu pendirdir. Bu arada hər hansı bir resept istəyi olsa, sadəcə olaraq şərhlər bölümündə yaza bilərsiniz və başqa tərəvəzlərlə də eksperiment aparmağımı istəyirsinizsə, sadəcə olaraq şərh bölümünə öz fikirlərinizi yazın. Mən də nəzərə alacağım əlbəttə ki. Bundan sonra istədiyiniz ədviyyatı əlavə edə bilərsiniz. Mən duz və pul biber əlavə etdim. Pul biberi demək olar ki, hər şeydə istifadə edirəm və əlbəttə ki, duz qatdım. Və biraz da toz suxarı əlavə etməli olacaqsınız. Bu zaman kotlet daha yaxşı formasını saxlayacaq. Mən sadəcə olaraq az-az əlavə elədim və özüm uyğun zamanda dayandım. Siz də istəyinizə, zövqünüzə uyğun suxarının miqdarını təyin edə bilərsiniz.
Qətlətə bir az yumşaqlıq qatsın deyə zeytun yağı əlavə edirəm və yenə də qarışdırmağa davam edirəm. Və əlbəttə ki, badımcanın yanına ən çox gözəl yaraşan tərəvə sarımsaq əlavə elədim. Təbii ki, bu da biz istəyə bağlıdır, amma haradasa 3 diş rəndələnmiş sarımsaq əlavə elədim. Bu da əlbəttə ki, dadına dad qatacaq. Beləliklə, kotletimizin ümumi məhsulu hazırdır. İndi isə keçək onu hazırlamağa, bişirməyə. Bu kotletləri həm sobada bişirə bilərsiniz, həm yağsız olaraq qrildə bişirə bilərsiniz və yaxud da tavada qızardı bilərsiniz. Mən üçüncü yolu seçdim və hər iki tərəfi gözəl qızarana qədər tavada bişirdim. Kotletlər hazır olandan sonra mən onları süfrəyə xama ilə təqdim elədim. Amma təbii ki, istədiyiniz formada, istədiyiniz cürə süfrəyə təqdim eləmək olar. Bizim ailə bu resepti çox sevdi. Ümidvaram siz də sevərsiniz. Təşəkkürlər.